Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda 1990-cı 20 yanvar hadisələri ilə əlaqədar hərbi xidməti vəzifəni yerinə yetirərkən Böyük Vətən müharibəsi iştirakçıları və Çernobıl əhalilərinə tibbi göstərişlər olduqda pulsuz avtomobil verilməsi nəzərdə tutulmuşdur. Əsasnaməyə əsasən 2-ci və 5-ci dərəcəli qan dövranı çatışmamazlığı, 2-ci dərəcəli ağciyər çatışmamazlığı və əsasnamədə nəzərdə tutulan digər xəstəlikləri olduğu təqdirdə tibbi göstərişlə pulsuz avtomobil verilməsi nəzərdə tutulmuşdur. Tibbi göstəriş nəticəsində avtomobil verilməsi nəzərdə tutulan şəxslər əlilliyi nəticəsində həmin avtomobili idarə edə bilmədikdə sürücülük hüququ olan ailə üzvləri tərəfindən idarə edilə bilər.